Azərbaycan vətən müharibəsində parlaq qələbə qazanaraq 30 ilə yaxın düşmən tapdağında olan torpaqları geri qaytardı. Amma bu ərazilər Ermənistanın talançılıq siyasətinə məruz qalıb. Evlər, ictimai mədəni obyektlər dağıdılıb, qeyri-səmərəli istismar nəticəsində regionun infrastrukturu yox səviyyəsinə gətirilib. Bir sözlə düşmən ölkə Azərbaycana 100 milyardlarla dollar dəyərində ziyan vurub. Lakin bu ərazilər bərpa olunmalı, ümumi infrastruktur yenidən qurulmalı və beləliklə işğaldan azad olunan ərazilərdə iqtisadi inkişaf layihələri həyata keçirilməlidir. Bu işdə dövlətlə yanaşı qeyri-hökumət təşkilatları, ictimaiyyətin nümayəndələri də fəal iştirak etməlidir. Millət vəkili Sabir Rüstəmxanlı 1989-cu ildə onun təşəbbüsü ilə yaradılan Qarabağa Xalq Yardımı Komitəsini yenidən bərpa etməyi məsləhət görür. O zaman yaradılan komitənin məqsədi Qarabağda hüquqları pozulmuş azərbaycanlıları müdafiə etmək olub. 52 kəndi vardı Dağlıq Qarabağın, amma onların çoxuna yol yox idi, məktəbləri bərbad vəziyyətdə idi. Əhalinin böyük bir hissəsi qeydiyyatdan kənar yaşayırdılar, ona görə Azərbaycanlıların sayı az göstərilirdi orada. Vilayətin Rusça qəzeti vardı, Ermənicə qəzeti vardı, amma Azərbaycanca qəzeti yox idi. Xan kəndində yazılar Ermənicə və Rusça, biz Azərbaycan ərazisində Ermənicə və Rusça yazılırdı, Azərbaycanca yazılmırdı. Belə bir vəziyyətdə biz düşündük ki, bir komitə yaransın və bu komitə Azərbaycanın, Bakının müxtəlif təşkilatlarının, nazirliklərinin köməyi ilə oradakı Azərbaycan kəndlərinin içərisinə qalxınmasına şərait yaratsınlar, vəsait verilsin vəsait. Daha sonra Qarabağa Xalq Yardımı Komitəsinin nəzdində Azərbaycan qəzeti yaranıb. Komitəyə yığılan vəsait və həmin vəsaitin ünvana çatdırılması bu qəzetdə işıqlandırılırdı. O vaxt üçün texniki təchizatı yüksək səviyyədə olan komitənin hətta helikopteri də var idi. Biz Qarabağdakı bütün kəndlərə getdi bizim işçilərimiz. Siyahı alman, hər kəndinə qədər əhali, nə var, hansı texniki imkanlar var, məktəbi, kitabxanası. Ondan sonra bir növ inventarizasiya bütün o kəndlərdə getdi. Dəftərlərə hamısı yazıldı ayrı-ayrılıqda. Sonra təəssüf ki, komitə dağıldı və bilmirəm onlar necə oldu, ara getdi. Bəzi məktəblərdə, məsələn, mən getmişdim Meşəlidə, böyük orta məktəb tikilirdi. Və biz o kəndlərin hamısını gəzirdik. Ayaqla getməyə imkan olmayan yerlərə, maşınla gedə bilməyəndə Təlyotlar helikopterlə gedirdik. Xocalıda böyük tikinti işləri başlanmışdı. Bütün kəndlərdə Qarabağ Xalq Yardım Komitəsi iş görürdü. Bunu artıq ermənilər de hissini deyə bilmirdilər. Bu çünki xalqın yardımı ilə görülən işlərdir. İndi mən fikirləşirəm ki, bəlkə də Qarabağda bu bərpa işləri başlananda elə bir komitəyə ehtiyac var. Yəni, yalnız pul yardım eləyirlər, yaşat fondu sağ olsun dedirlər, adamlara kömək eləyirlər. Amma biz Qarabağın dirçəlişi üçün, qalxınması üçün, hökmən Qarabağın özündə bu işləri görən və qeyri-hökumət təşkilatlarının, hökumət təşkilatlarının yardımı ilə təzədən orada bütün o kəndlərin adlarının, coğrafi şəraitinin, nə bilim, köhnə o tarixlərinin bərpası, nə var idi, nə olmalıdır. Bu məsələlərdə dövlətə yardım edə bilən belə bir komitənin olması məncə yaxşı olardı. Millət vəkili qeyd edir ki, Qarabağa Xalq Yardımı Komitəsi yenidən fəaliyyətə başlaya və Qarabağın dirçəlişi gələcəyi üçün çox böyük işlər görə bilər.